Xəbər verdiyimiz kimi, 4-cü dəfə xərçəngə tutulan universitet tələbəsi Nəsrizan Tay dünən vəfat edib. Big Az Azxəbər.com-a istinadən xəbər verir ki, Türkiyənin Rize şəhərində Gülbahar məhəlləsində ailəsi ilə birgə yaşayan Nəsrizan Tay 2 il öncə xərçəng xəstəliyinə yoluxduğunu öyrənmişdi. Tümör səbəbindən sol ayağı kəsilən gənc qız həyatdan qopmadı. İradəsi ilə xərçəng xəstələrinə nümunə olmuşdu. Universitet tələbəsi olan Nəsrizan Tay sosial mediada ayağının kəsilməsinə səbəb olan xərçəng xəstəliyinə qarşı mübarizə aparması ilə tanındı. Sosial media hesabından xəstəliyi açıqlanan və ya xərçənglə mübarizə aparacağını açıqlayan Nəsrizan yaşadıqlarını və müalicə müddətində olanları dəqiqəsi ilə izləyicilərlə paylaşırdı. O, 1998-ci ildə Bursa'da anadan olub, anası Rizeli, atası Manisalı olan Nəsrizan ilk təhsilini Rizədə alıb. Universitet imtahanına 2 həftə qalmış xəstəliyini öyrəndi. Araya müalicə müddəti daxil olduğu üçün təhsilə ara vermək məcburiyyətində qalır.